Martın 2-sində Tələbə Qəbulu üzrə Dövlət Komissiyası cari tədris ili üçün ali təhsil müəssisələrinin magistratura pilləsinə qəbul imtahanının birinci mərhələsini keçirib. İmtahan Respublikanın 6 şəhərində Bakı, Naxçıvan, Gəncə, Mingəçevir, Şəki və Lənkəran şəhərlərində keçib. Gəncə şəhərində 4 günədə təşkil olunmuş imtahanda cəmi 2366 bakalavr imtahanı verib. Gəncə şəhər 15 nömrəli tam orta məktəbdə də qəbul imtahanı keçirilib. Normaldır. Sevdi, amma məntiq xüsusilə çətin hesablama üçün çox çətindir. Bir də açıq sualların çox olması daha çox vaxtımızı aparır. Amma vaxt uzatmıyorlar, amma nədənsə 15 dənə açıq sual salıblar. Da daha çox vaxt aparır. Bir sual 5 cavabı, 5 rəqəm yazırsa daha çox. Amma bir suala bir rəqəm, bir dənə qaralı vaxt daha az vaxt aparardı. Keşkə vaxt uzatsaydılar biraz. Belə məntiq çətin idi, informatika pişdirildi, indiriş dili məntiq ilə çətin idi. Nə qədər gözlədiyimi deyə bilmərəm dəqiq. İnşallah yaxşılar. Suallar normal idi, əslində çətin heç nə yox idi. Sadəcə olaraq, biraz əgər kim çalışmışdısa, mən əminəm ki, 100% yüksək nəticə əldə edibdi. Yəni ki, suallar çox da çətin deyildi, yəni oxuyan uşaq yaza bilərdi. Məntiq bəndə çox çətin idi, informatika normal səviyyədə idi, yazmaq mümkün idi. Bir də rus dili modeldən daha çətin səviyyədə salınmışdı məntiq. Deyirəm, güvənirəm, amma belə çox yüksək nəticə, gözlədiyim nəticə bundan normal. Hər şey qaydasında yaxşıdır. İmtahan nəticələrində barədə bu haqda danışa bilərəm ki, yəni məntiq fənni nisbətən çətin idi. Açıq suallara biraz vaxt çox gedir və məsələlər çoxlu idi. Yəni rəqəmli testlərə hazırlaşır əvvəldən. Ancaq yəni fizika, kimyaya aid məsələlər yəni burada özünə çox yəni yer almışdı. İnformatika belə yəni normal idi. İngilis informatika normal idi. Amma bəzi suallar var idi ki, yəni çox asan idi, amma elləri də var idi ki, yəni həddindən çox çətin idi. Amma obşi götürəndə yəni məntiq sualları yəni məntiqə uyğun deyil. Necə harada 43-44 dənə məntiqdən yazsın, yəni bilmirəm nə qədər biz çıxar. İnformatikadan 23-24 dənə yazdım, 2 dənə səhvim oldu. Yəni, xahiş elədim ki, onu yəni, protokollaşdırıb düzgün variant kimi şey eləsinlər, qəbul eləsinlər. Ancaq yəni, dedilər ki, onlara yurtlar yoxdur, ola bilmək, yer yoxdur. Qalanları normaldir, ingilis dilini daha asan yoxdur. Hər bir şey öz qaydasında oldu, hər bir şey yaxşı. Bugün burada nələr oldu? 5 saat ərzində heç kim müraciət eləmədi. Hər şey normal keçdi. Çox yaxşı keçdi, yəni normal keçdi. Əslində, keçənkilən baxanda biraz çətin idi. Amma belə götürsən, normal olmuşam. Belə normal yazdım, amma mən keçən imtahanda olmuşam. Keçən imtahanda yaxşı nəticə idi. Belə normal idi, məntiq pis deyildi, informatika normal idi, amma rus dilinin sualları çox çətin idi. Yəni, ən yüksək səviyyədə rus dilini bilmək lazım idi ki, onları cavablandırmaq mümkün olsun. Mən də gəlk orta oldum. Yəni, deyənlərəm çox yaxşı, ya da pis, normal idi. Bu məktəbdə 766 bakalavr imtahan verib.